Hörmətli izləyicilər, bugün sizə Qəbələdə, Dağatay ərazidə, Pastar məhəlləsində çox gözəl vaxt təklif edirəm. Torpaq sahəsi çatışda olan. Torpaq sahəsi yerləşir Qəbələnin Dağatay ərazisindədir. İndi çəkiləm. Düz dağın ətəyində yerləşir. Torpaq sahəsi təklif olunur sənətli. Bir sotu 6500 manatdan. Bu ərazidir. Bütün ağaçlar var. Meyvə bağıdır. Ərazi həyət yanıdır. Həyət yanı sahədir. Ev tikintisi üçün uyğundur. Yaşayış məntəqəsidir. Qaz, su, işıq, kommunal xətlər hamısı yaxınlığındadır. Bağ tikintisi, ev tikintisi üçün, daimi yaşayış üçün, yaxud da istirahat bağı üçün ideal yerdir. Yayda, qışda, hər fəsildə bir başqa gözəl olur bu ərazi. Buradan istənilən ölçüdə minimum 3 sot olmaqla 3 sot, 5 sot, 6 sot, hər ölçüdə ərazi, torpaq sahəsi satıla bilir.